بسم الله الرحمن الرحيم. ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين. صدق الله العظيم. Aziz müsəlmanlar, müqəddəs dinimiz İslamın əsas əmrlərindən biri də canın, canımızın qorunmasıdır. Dinimiz bunu təhlükəsiz halına gətirmək üçün bir çox əxlaqi və hüquqi hökmlər gətirmişdir. Xüsusilə Allah Cəllə Cəlalı həyatı verənin də, alanın da ancaq özü olduğunu açıq olaraq bildirmişdir. Bədəndə əmanət olaraq duran ruhu alma səlahiyyəti ancaq və ancaq ona aiddir. Əksinə heç kimdə öz həyatına son vermə səlahiyyəti və haqqı yoxdur. Bu, böyük günahdır. İnsanları həyatlarına son verməyə sürükləyən bir çox səbəblər var. Bunların ən başa gələnləri psixoloji və fiziki narahatlıq və xəstəliklər, ailədə yanlış ünsiyyət, keçimsizlik, şiddət və basqı, çətin dolanacaq, içki, qumar, cəmiyyətdə nüfuzu itirmə kimi müxtəlif səbəblər və s. İntiharı sürətləndirən faktorlar, fərdin ailəsi və çevrəsi tərəfindən kənarlaşdırılması, özünün təklənməsi, özünü tənha hiss etməsi, həyatın onun üçün mənasız və dəyərsiz olması kimi səbəblər olabilir. Eyni zamanda bəzi insanlarda baş verən müflis olma, depresiya və s. intihara sövq edən səbəblərdəndir. Cəmiyyətdə meydana gələn iqtisadi və sosial narahatlıqlar özünə sağlam sökələcəyi olmayan kəslərin özünü öldürməsinə intihar deyil. Çünki bu kəslərin artıq ağılların başlarında olmur və şüurlu hərəkət edə bilmirlər. Mütəxəssislərin dəyinə görə intihar kamil imana sahib, dini inançları qüvvətli, əqidəli, polad iradəli kəslərdə, əlaxsus imanlı müsəlmanlarda çox nadir hallarda müşahidə olunur. Çünki müminin Allahı hər an onunla bərabər olduğunu hiss etməsi heç bir zaman yalqızlıq duyğusuna qapılmaması, qədərə inanması və belə bir əməlin ahirətdə əzaba səbəb olacağını bilməsidir. İntihar başqa səmavi dinlər tərəfindən də doğru bir çıxış yolu olaraq qəbul edilməmişdir, əziz qardaşlar. Bu haqda Hz. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bu ibrətli hadisəni xəbər verir. Sizdən əvvəlki ümmətlərdən birində yaralı bir adam var. Yaranın acısına dayana bilmədiyindən bir bıçaq alıb əlini kəsdi. Qanı kəsilmədi və nəticədə vəfat etdi. Buna qarşılıq uca Allah Cəllə Cəlalı qulum özü barədə məndən daha tələsib canına qəsd etdi. Mən də ona cənnəti haram elədim. Rəbbimizin bəxş etdiyi bədənin ehtiyaclarını təmin etmək də hər bir insanın borcudur, möhtərəm qardaşlar. Allah Rəsulunun bədəninin də sənin üzərində haqqı vardır sözü bədənin insan üçün əmanət olduğu bildirilir. Bu səbəbdə İslam nəinki insanın öz həyatına qəsd etməsini, hətta hər hansı bir bədən üzvünə, orqanına zərər verməsini belə qadağan etmişdir, bu haramdır. Hz. Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə hicrət edəndə Tüfeyl bin Əmər adında bir şəxs onun yanında hicrət edir. Tüfeyl ilə birlikdə qövmündən bir nəfər də hicrətə qoşulur. Ancaq Mədinədə darıxır, bir müddət sonra o kəs xəstələnir, oxları ilə barmaq qurumlarını kəsir, qanı kəsilmir və sonunda dünyasını dəyişir. Bir qədər sonra Tüfeyl bin Əmər onu əlləri ilə bağlı halda yuxusunda görür. Tüfeyl ona, Rəbbin sənə nə etdi, deyə soruşur. O da, Peyğəmbərinin yanında hicrət etdiyin üçün məni əhv etdi, deyə cavab verir. Tüfeyl, əllərin bəs, əlləri bağlıdır. Əllərin neyədən bəs soruşduqda, ona sənin xəsarət gətirdiyin orqanı üzrü biz dəqmərik, deyildiyini bildirir. Tüfeyl rüyasını Hazret Peyğəmbərə söylədiyində Hazret Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın onun əllərində bağışlı deyə onun üçün dua edir. Dinimiz insan həyatını müqəddəs sayır. Təkcə intihar yox, həyatın
belə icazə vermir. Çünki Peyğəmbər Aleyhisselam başa gələ biləcək bəla və müsibətlər qarşısında səbr etməyimizi, ağır vəziyyətdə belə ölümü təmənna etməyimizi, arzu eləməyimizi tövsiyə etmişdir. Heç biriniz başına gələn bir müsibətdən dolayı ölüm istəmək. Allahım, yaşamaq mənim üçün xeyirliysə, məni yaşar. Ölümüm mənim üçün xeyirliysə, canımı al deyə desin, dua etsin Həzrət buyurmuşdur. Mömin başına gələnlər qarşısında and olsun ki, sizi biraz qorxu və azıqla, bir də mallar, canlar və məhsul qıtlığı ilə imtihan edərik. Səbir edərləri müjdələ ya Muhammed. Onlar başlarına bir müsibət gəlincə, biz şübhəsiz hamılıqla Allaha aidik və şübhəsiz ona dönəcəyik, deyərlər. Oxuduğum xütbənin başında oxuduğum ayəni yadına salıb ilahi imtihanlardan müvəffəqiyyətlə çıxmağa çalışarım. O Allahın hər zaman səbir edənlərlə bərabər olduğunu və hər çətinlikdən sonra rahatlıqlar, xeyirlər olacağını da çox yaxşı bilir mömin. Səbrinə qarşı uca Allahın səbir edənlərlə mükafatları, səbir edənlərə mükafatları əlbəttə saysız, hesabsız olaraq veriləcək bir müjdəsini düşünərək mömin təsəlli tapır. Peyğəmbər Efendimizə nümunə götürərək hər çətin vəziyyətdə Allaha sığınır. Rəbbinin rəhmətindən heç bir zaman ümidini kəsməz. Ən önəmlisi, o ölümün bir son olmadığını bilir. Ona görə ki, ölüm dünyadakı yolculuğun sonu və əbədi həyata açılan qapıdır. Ahirət inancı olmayan bir üçün, bir kəs üçün isə intihar, haşa dırnaqlar içərisində çıxış yolu kimi görür. İnanan bir insan intihar edərək yaşadığı problemlərdən qurtarsa da, əbədi həyatda əzabı ölçər olmağını bilməlidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə namazını qılması üçün özünü oxlarla öldürən bir adamın cənazəsi gətirdi. Hazret onun cənazə namazını qılmadı. Bəlkə də müsəlmanları kəskin şəkildə bu yoldan çəkindirmək məqsədilə adamın cənazə namazını qılmamışdır. Ancaq intihar edən bir başqasının cənazə namazının qılmalarını əsabına əmr etmişdir. Çünki intihar edən kəs dindən çıxmış olmaz və ölən hər müsəlman kimi onun da cənazə namazı qılmalar. Dinimizin insana verdiyi dəyər və inananlarına aşılardığı dünya görüşü sayəsində müsəlman ölkələrindəki intihar hadisələri başqa ölkələrə görə çox az olsa da əfsus, ölkəmizdə də bu tez-tez baş verməkdədir. Gənclər arasında baş verən intiharların qarşısının alınmasında ailə daxili sağlam ünsiyyətin böyük rolu vardır. Çünki həyatının baharında olan və daha çox duyğuları ilə hərəkət etdiyi üçün sağlam düşünə bilməyən bir çox gəncimiz uşaqları ilə yaxşı ünsiyyət qura bilməyən valideynlərinin tətbiq etdikləri baskılar və s. səbəblərdən intihar etmək yolunu seçir. Möhtərəm müsəlmanlar, hər müsəlman bu dünyada başına gələn müsibət və bəlaların Rəbbimizdən bizə imtihan olduğunu bilməli və bunun özü üçün bəladan böyük bir mükafat vəsiləsi olduğunu dərk edərək bu çətinlikləri həll etməyə çalışmalıdır. Böyük Azərbaycan şairimiz Mövlana Məhəmməd Füzuli nə yazır qəzəlində? Az eyləmə inayətin əhli dərddən, yəni ki, çox bəlalara qul mübtəladır. Yəni, başına gələn bəlalar nədir? Bunu arzulur ki, niyə görə? Çünki o Mövlanadır. İnsanın nə başına nə qədər bəla, müsibət gələrsə, onun dərəcəsi o qədər edir. Yəni, mömin bu əqidədə sağlam müsəlman, sağlam şəxsiyyət bu əqidədə olmalıdır. Az eyləmə inayətin əhlilətdən, yəni ki, çox bəlalara bu mütəlamdır. Həyatdan vaz keçmədən, səbr edərək, bəla və müsibətlərlə mücadilə etmək əsr müsəlman olmağın varlığından isidir. İntihar isə acizlik, mübarizədən qaçış, iradəsizlikdir. Allahın verdiyi əmanətə xəyanətdir. İslam insanı şərəfli bir varlıq olaraq tanıyır. İnsan bədənən həm də ruhən digər canlılardan daha üstün yaradılmışdır. Qur'an-ı Kerimdə insan həyatının toxunulmaz olduğu bildirilmiş və qəsdən bir cana qıymanın bütün insanları öldürmək kimi olduğunu ifadə edilmişdir. Hələ ana bəxtində ikən, hələ ana bəxtində ikən bunlardan Allah bizi qorusun. Yaşama haqqı, yəni toxunulmazlıq verilən körpüyə qarşı işlərlə ən böyük cinayətlərdən, günahlarından biri də onu tələf etmək,
həyatına son verməkdir. Möhtərəm müsəlmanlar, statistik məlumatlar onu göstərir ki, möhkəm ailə dəyərlərinə, elə də güclü qohumluq və qonşuluq münasibətlərinə malik cəmiyyətlərdə intihar halları daha az olur. Sevindirici haldır ki, Azərbaycan cəmiyyətində ölkəmizə əməli olanlar bu dəyərlər vaxtı ilə daha çox güclü olmuşdur. Çətin anlarımızda qohumlarımız, qonşularımız köməyimizə çatmışdır. Dərd və sıxıntılarımızı bizim də bölüşmüşlər. Lakin təəssüf ki, bizim cəmiyyətdə də bu dəyərlər zəifləməyə başlayır. Odur ki, hər bir müsəlman kimi əsas vəzifələrimizdən biri də bu dəyərləri yaşamaq və yaşatmaqdır, ona qayıtmaqdır. Unutmayaq ki, yaxınlarımızla nə qədər sıx münasibətdə olsaq, onların problemlərindən bir o qədər çox məlumatlı olarıq, xəbərdar olarıq və beləcə onlara öz kömək əlimizi uzada bilməz şansına sahib olur. Çünki intihar edən insanların böyük əksəriyyəti özünü tənha hiss edənlərdir. Onlar dərdlərini heç kimi açmazlar da, daxilən bu dərdləri görüşəcək insanların intizarındadırlar, həsrətindədirlər. Gəlin, əziz qardaşlar, ətrafımızdakı belə insanlara diqqət edilər. Onların özlərini tənha hiss etmələrinin qarşısını almağa çalışaq və bu diqqətlə bir çox insanın həyatını xilas etmiş olarıq. Axı dinimizdə bir insanı xilas edən bütövlükdə bütün bəşəriyyəti xilas etmiş kimi sayılır. Cənab-ı Hak xalqımızı, əhaləmizi, xüsusən gənclərimizi hər cür qəzaqala müsibətlərdən və intihar kimi ağır müsibətlərdən hepsi mühafizə eləsin ki, Allahümme inna kelamu yadan nizam kelamullahi melikil azizil azam kema qala Allahu tebareke ve teala min kelam fe iza quri'al qur'an fastami'u la tansitu la'allakum turhamun